Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun istəkli televiziya tamaşaçılarımız, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bizi dünyanın hər yerindən izləyən əziz soydaşlarımız. Xoş gördük sizi. Vaxtına vədəsinə, ənənəsinə, devizinə sadiq olan Mən Azərbaycanlıya Milli Bilik yarışması yeni buraxılışı ilə efirlərinizin qonağıdır. Şuarımız dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq. Və növbəti dəfə Bu meydana toplaşmağımızın da məqsədi budur. Bugün də toplaşmışıq ki, yenidən Azərbaycan haqqında biliklərimizi artıraq. Görürəm ki, intellektuallarımız hazırdır. Ona görə də gəlin onları çox gözlətməyək və birbaşa iştirakçılarımızla tanışlığa keçək. Beləliklə, tanışlıq. Fidan Mahmuzadə Tacir Tağızadə Lalə Şirinova Rəşid Behbudov Məmməd Hüseyn Həsənov Xatirə İbrahimova Hafiz Məmmədov Səbinə Sarıyeva Altay Quliyev Şahlar Cavadov Əziz tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyimizə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz bitdi. İndi isə əziz intellektuallarımız, mən sizə oyunumuzun şərtləri haqqında məlumat vermək istəyirəm. Bizim yarışmamız bildiyiniz kimi 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun əsnasında mən hər turun şərtləri haqqında məlumat verəcəm sizə, amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səslənəcək. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, məncə çox elementar, sadə şərtlərimiz var. Aydındırsa, diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Bu şəhər sənaye və nəqliyyat qovşağıdır. Yanacaq energetika kompleksinin inkişafı 1958-ci ildə burada Avropada ilk açıq tipli dövlət rayon elektrik stansiyasının tikintisi ilə bağlıdır. Yağ ekstraksiyası, süni dəri, neft-qaz çıxarma məsələlərinin fəaliyyət göstərdiyi bu şəhər hansıdır? Vaxt getdi. Tacir Tağzadə birinci olub. Tacir, buyurun, sizin cavabınız. Mənim fikrimiz cavab Şirvan şəhəridir. Şirvan? Bəli. Bəli, bu Şirvan şəhəridir, düzdür. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Tacir Tağzadədir. Tacir, buyurun. Salam, xoş gördük Tacir. Salam. Necəsiz? Sağ ol, yaxşıyım. Siz nədərsiniz? Biz də yaxşıyıq. Hazırsınızmı yarışmamıza? Bəli. Sizə uğurlar arzulayırıq və gəlin sizlə tanış olaq, buyurun. Mən Tağzadə Tacir. 2000-ci ildə Ağdam rayonu Çoğlan kəndindən danışam. 2006-cı ildə həmin kəndin Bəxtiyar Musayev adına Çoğlan kənd tam orta məktəbinə daxil olub. 2017-ci ildə həmin məktəbi bitirmişəm. Topladığım bal əsasən Azərbaycan Dövlət İqtisad Universiteti Dövlət Bələdiyyə İdarəetmə Fakültəsinə daxil olmuşam. Əlavə nəsə hobilərinizə, maraqlarınızdan demək istəyirsinizsə? Futbolla maraqlanıram. Nəzəri baxımından, yoxsa oynayırsınız? Həm nəzəri, həm praktik olaraq oynayıram. Sonra boş vaxtlarımda kitab oxumağı sevmirəm. Daha çox şəhərlər haqqında intellektual yarışlara baxıram. İntellektual yarışlara da qatılıram. Haydi, lap yaxşı. Tacir, siz oyun turundasınız və gəlin mən sizə oyun turumuzun haqqında, oyun turumuzun qaydaları haqqında məlumat verim. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var, ümumilikdə isə 9 suala cavab verməli olacaqsınız. Düşünməyə sizə 20 saniyə vaxt veriləcək və 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz. Belə. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçiminə, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Tacir tarix və etnografiyanı seçdi və biz Tacirdən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Ağqoyunlu dövlətində sudan istifadəyə görə alınan vergi necə adlanırdı? Bax, geçsin. Getməsin. Buyurun. Bəhrə. Bəhrə deyirsiniz. Düzdür. Növbəti sual. İkinci Dünya Müharibəsi dövründə hərbi əməliyyatlarda qəramanlığına görə 271-ci diviziyaya hansı ad verilmişdi? Vaxt getsin. Vaxt getdi. Vaxt bitdi Tacir, buyurun. Variantınız var? Variantım Karlovka'dır. Hı? Karlovka. Basit, tam əmin deyiləm. Variantınız Karlovka deyirsiniz. Qəbul edeyim variantınızı cavab kimi? Qəbul edeyim. Qəbul edeyim. Karlovka deyirsiniz. Bu həqiqətən ya Karlovka ya Karlov diviziyasıdır, düzdür. Və Tacir, üçüncü sual tarix və etnografiyadır. 1735-ci ilin martın 21-də
Rusiya ilə Səfəvi dövləti arasında imzalanan bu müqaviləyə əsasən Rus qoşunu Xəzəryanı vilayətləri tamamilə tərk etdi. Bu hansı müqavilə idi? Vaxt keçsin. Vaxt getdi. Səsdə düşünə bilərəm. Hı? Bu, Nadir Şahın dövründə olub. Rusiya imperiyası da həmin dövrdə. Vaxt mənəsin. Vaxt olsun. Buyurun. Mənim fikrimcə Gəncəli. Gəncə müqaviləsi. Daha sizə deyim ki, sizin həm izahınız da ətraflı idi, həm cavabınız da düzdür. Gəncə müqaviləsi. Tarixlə aranız yaxşı idi. Azərbaycan tarixini sevəm. Dünya tarixini sevəm. Amma təəssüflər olsun ki, yəni sizin üçün təəssüflər olsun ki, tarix və etnografiyada cəmi 3 sual var və mövzunu dəyişməliyik. Buyurun. Coğrafiyası. Coğrafiya. Olsun. Tacir coğrafiyanı seçdi və biz tacirlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Coğrafiyadan birinci sual. Tərtər çay, Gilan çay, Əlincə çay, Qudyal çay. Sadalanan çaylardan hansı birbaşa Xəzər dənizinə tökülür? Vaxt getməz. Buyurun. Qudyal çay. Qudyal çay. Qudyal çaydır, düzdür. Yaxşı gedirsiniz. Növbəti sual. Respublikamızda istehsal olunan sənaye məhsulunun 70%-dən çoxu hansı iqtisadi coğrafi rayonun payına düşür? Vaxt getdi. Sənaye məhsulu 70%-dən çoxu. Versiya olaraq Abşeron iqtisadi coğrafiyasını fikirləşirəm. Amma tam versiyanızı qəbul edeyim. Elin. Versiyanız da Abşerondur. Çünki qəbul elədim. Köməyiniz də var idi amma. Öz deyir ki, köməyiniz var idi. Amma məncə köməyə ehtiyac yox idi, çünki bu Abşerondur, düzdür. Və üçüncü sual. Bu yasaqlıq 1978-ci ilin fevralında Lənkəran rayonu ərazisində eyni adlı körfəzin orta və cənub hissəsində yaradılmışdır. Yaradılmasında məqsəd buradakı su, bataqlıq və quru ərazilərinin köçəri və oturaq quşlarını qorumaqdır. Söhbət hansı yasaqlıqdan gedir? Vaxt getdi. Sizin üçün ipucu, deməli, Lənkəran rayonu ərazisində yerləşən eyni adlı körfəz. Bu sizin üçün ipucu ola bilər. Kiçik qıtlağıt. Çünki böyük ola bilməz. Yasaqlıq da məncə ərazi baxımdan böyük olmaz. Deməli? Kiçik qıtlağıt istəyirəm. Kiçik qıtlağıt? Cavab versin. Qəbul etdim, Tacir. Sizin yaxşı da məntiqiniz var. Dediniz ki, yasaqlıq böyük ola bilməz. Ona görə bu kiçik qızılağac dövlət təbiət yasaqlıqdır, düzdür. Beləliklə, Tacir bəy, coğrafiya mövzusu da bitdi və bir mövzu qalıb ki, onu seçməlisiniz. Mövzu seçimində diqqətli olun. İki köməyiniz var, əslində bu çox yaxşı bir faktdır, göstəricidir. Buyurun, siz 100% mən deyim də sizə. Dil ədəbiyyat və ümumin arasında qalmışsınız, elə mi? Dil ədəbiyyat, ədəbiyyatla aram məncə yoxdur, risk eləyəm mənim üçün. Ümumi olsun, ümumi seçim. Tacir ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu əşya keçmişdə süddən yağ hasil etmək üçün işlədilirdi. Dəri, ağac və gil növləri olmuşdu. Naxçıvanda, Kültəpədə, eramızdan əvvəl 4-cü, 3-cü minilliyə aid edilən gildən hazırlanmış
qədim nümunələri tapılmışdı. İndi də bəzi bölgələrimizdə istifadə edilən bu əşya hansıdır? Vaxt keçsin, yaxın. Nehrə var da ya. Necə? Nehrə. Versiyalarım. Vaxt keçsin, getməsin. Getməsin, nehrədir. Nehrə deyirsiniz. Nehrədir, düzdür. Növbəti sual. Çox maraqlı, səsli sualdır. Səsli sual. Gəlin, indi hal-hazırda studiyamızda bir musiqili, səsli fragment işləyəcək. Ondan sonra isə suala keçəcək. Gəlin, dinləyək. Güllər üstə uçan qaçan bir qayğısız kəpənəkdir. Çiçəklərin ürəyində sən ən şirin bir diləkdir. Güllər üstə uçan qaçan bir qayğısız kəpənəkdir. Çiçəklərin ürəyində sən ən şirin bir diləkdir. Sorağını gül çiçəkdən alınca mən gördüm yoxsa qaçdım sənin dalınca mən, dalınca mən gördüm yoxsa sorağını... Taze, dinlədiyiniz mahnı Mirzə Babayevin ifasında məşhur Kəpənək mahnısıdır. Bəstəkarı Emin Sabitoğlu olan bu mahnının sözlərinin müəllifi kimdir? Vaxt getdi. Məşhur şairimiz. Böyük şairimiz, məşhur şairimiz. Vaxt bitdi. Versiyam var, amma köməkdən istifadə edir. Versiyam məncə Səməd Vurğundur, amma inanmıram Səməd Vurğun ola. Köməkdən istifadə edir. Köməkdən istifadə eləmək istəyirsiniz. Kömək eləyən var. Kim? Kim? Oğlan Cafir. Buyurun. Talih Əsanov, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 2-ci kurs. Mənim fikrimcə bu Bəxtiyar Vahabzadədir. Bəxtiyar Vahabzadə belə bir cavab deyirsiniz, səsləndi. Hətiz. Qəbul edin. Qəbul edirsiniz. Bəli. Mən də qəbul etdim. Böyük şairlər hərdən kino üçün, televiziya üçün, musiqi üçün sözləri yazırdılar. Və bu gözəl mahnının, kəpənək mahnısının müəllifi, ya daha doğrusu onun sözlərinin müəllifi, həqiqətən də Bəxtiyar Vahabzadədir, düzdür. Tacir, bir köməyiniz getdi, 9-cu suala gəlib çatdıq, bir köməyiniz var və sual belədir. 15-ci əsr Niderland rəssamı Hans Memling Məryəm öz körpəsi ilə tablosunda hansı Azərbaycan xalçasının təsvirini vermişdi? Vaxt getdi. Siz hələ özünüz düşünün, qızala bax. Bu məşhur bir faktdır. Və məşhur xalçaların... Və hətta bu xalçaların, yəni bölgələ xalçalar, xalçaçılıqla məşğul olan bölgələr var və bu bölgə çox məşhurdur bu bölgələr. Bölgə Qarabağdır. Köməyiniz nə var? Mən xalçalardan versiya olaraq çiçi deyirəm, amma çiçiyə inanmıram ola. Kömək istifadə edirəm. Demək. Bilən varmı? Tacir, vəziyyət belədir ki, qonaqlarımız arasında sizə kömək eləmək istəyən, daha doğrusu bunu bilən yoxdur. Ona görə özünüz cavab verməli olacaqsınız. Biz çox gecikirik, Tacir. Təəssüf ki, biz sizi gözləyə bilməliyik. Cavabınız? Şəki xalçası. Şəki xalçası. Səhvdən. Qəbul edeyim cavabınızı? Qəbul edeyim? Hə. Elədim. Tacir, siz... Oyun turumuza keçəndə vəsiqə almaq üçün
seçim durumuzda hansı cevabını verdiniz? Ha Şirvan. Ha Şirvan da. Ay Şirvan. Şirvan xalçası. Həm Şirvan şəhəri var, həm Şirvan zonası var, həm də xalçaçılıqla məşğul olan bölgədir. Çox təəssüf. Hətta orada xalçaçılıq məktəbi də var. Bəli, Şirvan xalçaçılıq məktəbi. Bəli. Təəssüf, çox təəssüf. Razılaşın ki, bu asan sual idi. Əlbəttə. Eləmi? Üzülməyin, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayonu bəzən alma bağı da adlandırırlar. Bu haqda məşhur mahnı da var. Sözü gedən bu rayonumuz hansıdır? Vaxt getdi. Hafiz Məmmədov birinci olub. Hafiz, buyurun sizin cavabınız. Mənim fikrimcə bu Quba rayonudur. Quba rayonu. Quba. Alma bağı. Qubadır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Hafiz Məmmədovdur. Hafiz, buyurun. Hafiz, xoş gördük. Sizə uğurlar arzulayırıq və qısaca olaraq zəhmət olsun özünüz haqqında məlumat verin. Hafiz Məmmədov 1999-cu il Şamaxı rayonu Göylər kəndindən olmuşam. 2005-ci ildə həmin kənddə 1 saylı tam orta məktəbə getmişəm. 2016-cı ildə 11-ci sinifi bitirib Bakı Dövlət Universitetində Coğrafiya Fakültəsində qəbul olmuşam. Maraqlarım əsasən kitab oxumaqdır. Birinci kurs tələbəsi. İki. İkinci kurs tələbəsi. Coğrafiya. Yəni coğrafiya şu nasıl olacaqsınız? Coğrafiya müəllimi, ixtisas. Yəni sizin istədiyiniz ixtisas idi. Lap yaxşı. Hafiz, bizim oyun turumuz haqqında məlumatınız artıq var. Gəlin mövzu seçiminə keçək. Buyurun. Coğrafiya. Coğrafiya. Hafiz coğrafiyanı seçdi və biz Hafizlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu göl okean səviyyəsindən 1902 metr yüksəklikdə yerləşir. Ətrafını subalp çəmənlikləri əhatə etmişdir. Bu göldən axan ağ su çayı göy gölə tökülür. Adı bir heyvanın adı ilə eyni olan bu göl hansıdır? Vaxt getsin. Vaxt getsin? Hı. Vaxt getdi. Bir heyvanın adı ilə eyni olan göl. Maral göl. Maral göl deyirsiniz. Niyə düşündünüz bu qədər? Bilirdiniz məncə, dəqiqləşdirməyiniz. Aydın. Amma siz vaxt getmədən də cavab verə bilərsiniz. Bu həqiqətən də Maral göldür. Növbəti suala keçək. Türiyan çay öz başlanğıcını hansı zirvədən götürür? Vaxt getsin. Vaxt getdi. Coğrafiyaya aid olan sual. Düşünmədən cavab verməlidir. Amma məşhur zirvədir. Buyurun. Bazar düzü. Təbii ki, bazar düzüdür. Bəli. Və üçüncü sual. Şollar düzündə, Qanıq Əyriçay vadisində intrazanal landşaftlar, yəni düzən meşələri yayılmışdır. Bəs bu ərazilərdə belə landşaftların yaranmasının əsas səbəbi nədir? Vaxt getsin. Vaxt getdi. Qrunt sularının. Buyurun. Qrunt sularının yer səthinə yaxın yerləşməsi. Qrun sularının yer səthinə yaxın yerləşməsi. Səthə yaxın yerləşməsi. Tamamilə doğrudur. Belə, coğrafiya bitdi. Və növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Hafiz tarix və etnografiyanı seçdi və biz Hafizlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk.
Sual belədir. Həsən Bəzərdabinin əsasını qoyduğu Əkinçi qəzetinin ilk nömrəsi neçənci ildə çıxmışdı? Getsin vaxt. Vaxt getdi. Mətbuatımızın əsası qoyulub. Hı? 22 iyulda 1875-ci il. Necə? 1875-ci il. 1875-ci il. Düzdür. Növbəti sual tarix və etnografiyadan. Rəvvadilər nəslindən olan bu sülalə 1108-1227-ci illərdə Marağada hakimiyyətdə olmuşdu. Söhbət hansı sülalədən gedir? Vaxt getməsin. Buyurun. Aksın qurular. Düzdür. Aksın qurular. Və üçüncü sual. 1722-1732-ci illərdə Səfəvilər dövlətini kim idarə edib? Vaxt getdi. Vaxt bitdi. Buyurun, cavab verin. İkinci Təhmasib. İkinci Təhmasib deyirsiniz. Yenə dəqiqləşdirmək üçün istifadə elədiniz sizə verilən 20 saniyəni və bu ikinci Təhmasibdir, düzdür. Əslində siz düz eləyirsiniz. Yəni sizin siyasətiniz düzdür. Belə bir atalar sözü misal var. Ehtiyat igidin yaraşığıdır. Tarix və etnografiya da bitdi və üçüncü mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Hafiz dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Əmimgildəkilər sözünün başlanğıc forması hansı sözdür? Vaxt getməsin. Əmimgildəki. Əmimgildəki. Düzdür. Növbəti sual. Qadının dili qurudu, gözləri yandı, dodağı titrədi. Mir Cəlaldan bir sitatdır. Bu tabesiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi var? Vaxt getsin. Vaxt getdi. Qadının dili qurudu, gözləri yandı, dodağı titrədi. Hansı mənə zaman tabesi. Necə? Zaman tabesi, mürəkkəb cümləsi. Zaman əlaqəsi. Zaman əlaqəli, tabesiz cümlə. Təbii ki, zaman əlaqəsidir. Hafiz, deməli, gəlib çatdıq 9-cu suala. Xatırladım ki, sizin iki köməyiniz də var. Və sual, 9-cu sual belədir. Bu ədib 1812-ci ildə Şəkidə anadan olmuşdu. Realist bədii nəsrin banisi olan bu şəxs ədəbiyyatımızda dramaturq kimi daha məşhurdur. Teatrımızın əsası bu ədibimizin komediyalarının sənədləşdirilməsi ilə qoyulmuşdu. Bu şəxs kimdir? Getsin vaxt. Getsinmi? Vaxt getdi. Hafiz, siz çox ehtiyatlı insansınız, elə mi? Mirzə Fətəli Axundzadə ola bilər. Mirzə Fətəli Axundzadə. Nə deyim, Hafiz? Bu, Mirzə Fətəli Axundzadədir. Düzdür. Təbrik edirəm sizi, siz finaldasınız. Buyurun. Hafiz, finalda sizə uğurlar arzulayıram və finalda da
ehtiyatlı olun. Buyurun. Çok sağ olun. Finalda uğurlar. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Qurudulmuş meyvələr ümumən bu rayonla eyni adlı sözlə ifadə olunur. Söhbət hansı rayondan gedir? Vaxt getdi. Altay Quliyev birinci olub. Mənim fikrimcə bu Qax rayonudur. Fikrimizcə bu? Bəli, Qax rayonu. Qax rayonudur. Bu həqiqətən də Qax rayonudur. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Altay Quliyevdir. Altay, buyurun. Altay, xoş gördük. Necəsiz? Yaxşı, həyəcanlısınız ya. Yəni, belə normal olmalı da bəyəcək. Olmalı deyəsində, amma çox yox. Çox olmalı. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və özünüzü təqdim edin. Mən Quliyev Altay, 29 avqust 2000-ci il tarixində Başkəndə anadan olmuşam. 2006-cı il Sumqayıt Şəhər 21 nömrəli tam orta məktəbin də 1-ci sinifə daxil olmuş və 2017-ci ildə Sumqayıt Şəhər 21 nömrəli tam orta məktəbi bitirmişəm və həmin ildə 667 balın Azərbaycan Respublikası Prezident yana Dövlət İdarəsi Akademiyasının İnzibati Tətmin Fakültəsinin İqtisadi ixtisasına qəbul olmuşam. 667 balla. Çox gözəl. Maraqlarınız varsa? İntellektual oyunlara getməyi və izləməyi çox sevirəm. Və hətta qalibi də olmuşam əlaçıda. 3-cü mövzusun 10-cu oyunu qalibi olmuşam. Aydındır. Altay, sizə uğurlar. Və gəlin mövzu seçimində keçək. Buyurun. Coğrafiyayla başlayaq. Coğrafiyayla? Bəli. Altay coğrafiyanı seçdi və biz Altayla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Respublikamızda qala, qara dolaq, balbas kimi cinsləri bəslənən heyvandarlıq sahəsi hansıdır? Vaxt getməsin, məncə bu qoyunçuluqdur. Düzdür. Növbəti sual aldı. 1975-ci ildə istismara verilən Madagiz su ambarı hansı çayın üzərində yerləşir? Vaxt getsin. Vaxt getdi. Tərtər çay. Tərtər çay. Bəli. Madagiz su anbarı Tərtər çayın üzərində yerləşir, düzdür. Bəli. Və üçüncü sual. Mütləq minimum temperatur nə deməkdir? Vaxt getsin. Vaxt getdi. Asan sual. Formalaşdırın onu. Vaxt bitdi, Altay, buyurun. Yəni, bir ərazi üçün ən aşağı temperatur ilə ərzində, ümumilikdə ən aşağı temperatur, yəni bu qeydə alınmış ən aşağı temperatur. Qəbul elədim. Çox illiklər ərzində müşahidə edilən ən aşağı temperatur. Düzdür cavabınız. Belə, coğrafiya bitdi və növbəti mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Altay tarix və etnografiyanı seçdi və biz Altayla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir Altay. 1865-ci ildə qəbul edilən kənd cəmiyyətləri haqqında qanuna əsasən, kənd cəmiyyətini kim idarə etməli idi, hansı vəzifə sahibi? Vaxt getməsin, məncə bu kənd xudadır. Kənd xuda? Bəli. Düzdür, kənd xuda. Növbəti sual. Xanlıqlar dövründə xanın şəxsi təsərrüfatını idarə edən şəxs necə adlanırdı? Vaxt getməsin, eşik ağası. Eşik ağası. Bəli. Düzdür. Və üçüncü sual. 1733-cü ilin fevralında Nadir xanı ilə Bağdad sülh müqaviləsini imzalayan Osmanlı qoşunlarının komandanı kim idi?
Vaxt keçsin. Vaxt getdi. ...1733-cü il. Kömək götürəcəm, yəni dərk. Verirsəniz yoxdur? Bəli. Heç? Heç. Nə yoxdur. Verirsəniz, dərk. Kömək götürürsünüz. Haqqımızdır. Buyurun. Taliyyə Sənəv Baş Dövlət Üniversiteti, Hüquq Fakültəsi 1-ci kurs, 2-ci kurs. Mənim fikrimcə, Əhməd Paşa. Taliyyə deyir ki, bu Əhməd Paşadır. Yəni, versiyam olmaq üçün razılaşıram. Nə yaxşı ki, sizin kömək şanslarınız var və studiyamızda bugün Talih var. Çünki bu Əhməd Paşadır, düzdür. Və növbəti mövzu. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Altay dil və ədəbiyyatı seçdi və biz Altayla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Birinci sual dil və ədəbiyyatdan. Onun yetişdirdiyi almalar şipşirin idi. Bu cümlədə xəbər nə ilə ifadə olunmuşdu? Yəni, cavab çoxatma dərəcəsində olan sifətlə. Sifət, yəni şipşirin. Bəli, şipşirin. Düzdür. Növbəti sual. Yemək gətirmək üçün ana yuvasından aralandı. Bu nümunədə cümlə üzvlərinin ardıcıllığı necədir? Vaxt lazımdır. Vaxt getsinlər. Vaxt getdi. Yemək gətirmək üçün ana yuvasından aralandı. Əli Vəliyevdən bir sitatdır. Zərflik, zərflik, mübtəda, zərflik və xəbər. Zərfliklərin növləri, bəli, məqsəd zərfliyi, digərsə yer zərfliyi. Tamamilə doğrudur. Altay, buyurun. Sonuncu sual, 9-cu sualdır. Bəli. Bir köməyiniz var və ədəbiyyat sualıdır. Bu ədib 1919-cu ildə Qazax rayonunda anadan olmuşdur. Səməd Vurğunun bir tədbirdə söylədiyi Yadıma düşdü şeiri bu şəxsin həyatında mühüm rol oynamışdı. Bədii yaradcılığa şeirlə başlamış bu ədib nəsr əsərləri ilə məşhurlaşmışdı. İlk mətbu əsəri Quşlar şeiri olan bu şəxs kimdir? Vaxt getsin. Vaxt getdi. Səməd Vurğun, deməli, həmin ədibin oxuduğu məktəbdə görüşdə olub və orada şeir deyib, yadıma düşdü şeiri. Və həmin bu ədib, həmin şeirdən ilhamlanaraq, o da ədib olacağını özün üçün müəyyənləşdir. Dərk bilmirəm, ona görə kömək götürmək istəyirəm. Necə? Kömək götürmək istəyirəm, dərk bilmirəm. Kömək götürmək istəyirsiniz. Hörmətli dostlar. Həmiş olun. Buyurun, buyurun. Taliyyə Sənəv Baş Dövlət Üniversiteti, Hüquq Fakültəsi 2-ci kurs. Mənim fikrimcə İsmail Şıxlıdır. Taliyyə deyir ki, bu İsmail Şıxlıdır. Yəni, mən də cavab versəkim İsmail Şıxlıyı qəbul edirəm. Qəbul edirsiniz. Düzdə qəbul eləmək məcburiyyətindəyik və sizə deyim ki, həqiqətən də nə yaxşı ki, bugün Taliyyə studiyamızda var. Çünki ikinci dəfə sizə kömək elədi və ikinci dəfə də onun söylədiyi variant tamamilə doğrudur. İsmail Şıxlı. Belə. Altay, təbrik edirəm sizi. Siz finaldasınız. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Və biz hörmətli tamaşaçılar keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayonun adının hərfi mənası kiçik kənd deməkdir. Kiçik kənd. Respublikamızın şimal-qərb hissəsində yerləşən və Gürcüstanla həmsərhəd olan bu rayonumuz hansıdır? Vaxt getdi. Lalə Şirinova birinci olub. Lalə xanım, cavabınız. Bu sualın cavabı Balakən şəhəridir. Balakən?
Bəli, bu Balakəndir. Düzdür. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Lalə Şirinovadır. Lalə xanım, buyurun. Lalə xanım, hoş gördük. Hoş gördük. Necəsiniz? Yaxşı. Sağ olun, sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm. Və özünüz haqqında zəhmət olmasa tamaşaçılarımıza qısaca olaraq məlumat verin. Sezen Şəhər Cəfər Cabbarlı adına bir sağlı tam orta məktəbinin 11 ay sinifindən gəlirəm. 17 yaşım var, 3-cü qrupa hazırlaşıram. Polis Akademiyasına hazırlaşmaq istəyirəm. Necə? Polis Akademiyasına. Polis Akademiyasına? Lalə xanım, maraqlarınız haqqında varsa? Maraqlarım idmanla məşğul olmalıdır. Hansı? Əvvəllər cüdo ilə məşğul olmuşdum. Sizlə ehtiyatlı olmaq lazımdır, mən başa düşdüm. Lalə xanım, oyun turumuz haqqında məlumatınız var. Bəli. Gəlin mövzu seçiminə keçək. 5 mövzumuz var, buyurun. Dil və ədəbiyyatı seçmək istəyirəm. Dil və ədəbiyyat, olsun. Lalə dil və ədəbiyyatı seçdi və biz Lalə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qız yetər, bu dəfə daha çox bambıq yığmışdı. Mirzə İbrahimovdan bir sitatdır. Bu cümlədə ədatın mənaca hansı növünə aid söz işlənmişdi? Sual aydın oldu? Bəli. Vaxt getdi. Getməsin, dayansın. Getməsin. Qüvvətləndirici ədat. Qüvvətləndirici ədat. Düzdür. Növbəti sual. İlk dəfə idi ki, əl qolu sarıqlı yerə sərilmişdi. Bu tabeli mürəkkəb cümlədə budaq cümlənin hansı növü işlənmişdi? Vaxt getsin. Bəli. Vaxt getdi. Budaq cümlənin hansı növü işlənmişdi? Bu tabiri mürəkkəb cümlədə. Müqtəda budaq cümləsi. Necə? Müqtəda budaq cümləsi. Qəbul edeyim. Qəbul edeyim. Qəbul elədim. Müqtəda budaq cümləsi, düzdür. Və üçüncü sual. Səməd Vurğunun bu mənzum romanı ailə və məhəbbət problemlərinə həsr olunmuşdu. Əsərin əsas qəhrəmanı ailəsinə görə bəstəkarlıq təhsilini yarıda qoyub kəndə gedən qadındır. Əmirxan, Ülkər obrazlarının da olduğu bu əsər hansıdır? Vaxt getdi. Kömək götürürsünüz. Buyurun. Hikmət Rəhmanov, Seyzən Şəhər Cəfər Cabbarlı adına bir zəlim orta məktəbi. Mənim fikrimcə bu Aygün mənzum romanıdır. Aygün? Belə bir versiya səsləndi ki, bu Aygün əsəridir, Aygün romanıdır. Qəbul. Qəbul edirsiniz. Mən də qəbul etdim və bu Aygün romanıdır. Düzdür. Çox sağ olun. Lalə xanım, dil və ədəbiyyat mövzusu bitdi. Mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Lalə tarix və etnografiyanı seçdi və biz Lalə ilə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyadan Lalə xanım birinci sual. 1765 və 1769-cu illərdə Gürcülərin İrəvan xanlığına hücumu zamanı xanlıqda, hakimiyyətdə kim idi? 1765-1769. Vaxt getdi. Kim idi hakimiyyətdə? Lalə xanım, buyurun. Bilmirsinizsə, kömək götürün. Yox, bilirsinizsə, zəhmət olmasa, cavab verin. Kömək götürürüm. Ha? Kömək götürəm. Kömək götürürsünüz. Bilən var,
Hikmət Rəhmanov, Sezen Şəfər Cəfər Cəfər adında bir salitim orta məktəbinin 11 yaş şagirdi. Mənim fikrimcə bu Hüseyin Əli xandır. Hikmət deyir ki, bu Hüseyin Əli xandır. Hüseyin Əli xandır. Qəbul edirsiniz. Lalə xanım, bu Hüseyin Əli xandır. Düzdür. Hüseyin Əli xan haqqında məlumatınız olmalı idi əslində, yox? Köməkləriniz bitdi Lalə xanım. Və ikinci sual tarix və etnografiyadan. Sual belədir. 9-11-ci əsrlərdə bu şəhər kətan parçalar sahəsində bütün Cənubi Qafqazda yeganə toxuculuq mərkəzi idi. Həmin dövrdə Azərbaycanın ən böyük liman şəhəri və sənətkarlıq mərkəzi olan bu tarixi qədim şəhərimiz hansıdır? Vaxt getdi. Həmin dövrdə Azərbaycanın ən böyük liman şəhəri olan bu tarixi şəhərimiz hansıdır? Vaxt bitdi Lalə xanım. Buyurun. Dərbənd. Dərbənd deyirsiniz. Bu gözəl qədim tarixi şəhərimiz Dərbənd şəhəridir, düzdür. Və üçüncü sual. İlk Səfəvilər dövründə dövlətdə ikinci şəxs vəkil sayılırdı. Bəs bu məsul vəzifə ilk dəfə kimə həvalə olunmuşdu? Vaxt getdi. Buyurun cavabınız. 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 Yoxdur. Yoxdur. Çox təəssüf, Lalə xanım. Bu Hüseyn bəy Şamlı idi. Çox təəssüf, Lalə xanım. Üzülməyin, bu bir oyundur, bir yarışmadır. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçımızla biz keçirik final turumuza. Beləliklə final. Hörmətli tamaşaçılar, beləliklə biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Hafiz Məmmədov və Altay Quliyev. Hörmətli finalçılarımız, sizi finala gəlib çatmağınız münasibəti ilə ürəkdən təbrik edirik və sizə, hər birinizə uğurlar arzulayırıq. Qeyd edəyim ki, bizim final turumuzda bilikdən əlavə çeviklik də lazımdır. Çünki bizim final turumuzun qaydaları, seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Belə, şərtlər aydındırsa, diqqətli olun, sal, sakit. Sual belədir. O, 1895-ci ildə Naxçıvanda anadan olmuşdu. Qərbi Ukraynadakı Yelizavetqrad Qvardiya məktəbini bitirmişdi. Birinci Dünya Müharibəsində Rus İmperiyasının müsəlmanlardan təşkil olunmuş Tatar Süvari Eskadronun komandiri olmuşdu. Brusilov cəbhəsinin yarılmasında iştirakına görə Müqəddəs Georgi ordeninin 4-cü dərəcəsi ilə təltif etmişdi. Avstriya-Rumıniya cəbhəsində 3 dəfə yaralanan bu şəxs İgid Süvari zabiti kimi mükafatlandırılmışdı. Birinci Dünya Müharibəsindən sonra vətənə qayıdan bu cəsur hərbçi 1918-ci il sentyabrın 15-də Türk qoşunları və Azərbaycan Əlahiddə Korpusu ilə birgə Bakını erməni daşnaqlarından təmizlənməsində iştirak etmişdi. O, 1928-29-cu illərdə nəşr olunan Hərbi Bilik jurnalının redaktorlarından biri olmuşdu. 1938-ci ildə antisovet fəaliyyətdə günahlandırılaraq güllələnmişdi. Cəfərqulu xanın oğlu, məşhur bir sülalənin nümayəndəsi olan bu general kimdir? Vaxt getdi. Altay Quliyev birinci olub. Altay, buyurun sizin cavabınız. Məncə bu Əliağa Şıxlınskidir. Əliağa Şıxlınski. Bəli. Səhvdir cavabınız. Naxçıvanda anadan olub. Hafiz, variantınız var. Məşhur bir sülalənin... Səməd bəy Mehmandarov. Səhvdir cavabınız. Birəm Naxçıvanda anadan olub, siz deyirsiniz. Bu Cəmşid Naxçıvanski idi.
Və növbəti final sualı. Bu final sualı səsli sualdır. Dinləyək. Dostlar, dinlədiyiniz musiqi Nizami xatirəsinə simfoniyadandır. Nizami xatirəsinə simfoniyadandır. Min bir gecə baletinin də müəllifi olan və bu simfoniyanın müəllifi, bəstəkarı kimdir? Vaxt getdi. Buyurun Altay. Qara Qarayev. Səhvdir cavabınız. Hafiz, sizin cavabınız. Fikrət Əmirov. Fikrət Əmirov. Kimsə sizə oradan bravo dedi. Bilirsiniz niyə? Çünki bu Fikrət Əmirovdur, düzdür. Hər zaman araşdırlar, beləlik ki, bugünkü yarışmamızın qalibi Hafiz Məmmədovdur. Hafiz, buyurun. Ürəkdən əl çaldılar sizə Hafiz. Mən sizi təbrik edirəm. Bugünkü yarışmamızın qalibi siz və sizin hədiyyələriniz. Mən Azərbaycanlıyam, İntifiqtal oyunun qalibi bu diplom Gənclər və İdman Nazirliyinin hədiyyəsidir. Bu notebook isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyyəsidir. Onu da qeyd edim ki, siz bugünkü yarışmamızın qalibi kimi ilin qalibi adı uğrunda mübarizəni davam etdirəcəksiniz. Biz sizə uğurlar arzulayırıq və təbii ki, ürək sözləriniz varsa buyurun söyləyə bilərsiniz. Buyurun. Mən öz valideynlərimə və müəllimlərimə, bir də ki, mənə dəstəkləməyə gələn dostlarıma özlərim minnətdarlığımı bildirirəm. Bir də ki, bu verilişin təşkilində bütün heyətə təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Biz də sizi bir də təbrik edirik və gələn görüşlərə də uğurlar sizə. Təbrik edirəm. Buyurun. Bu da bugünkü verilişimizin sonu istəkli tamaşaçılarımız. Yarışmamızın bizi finala yaxınlaşdıran daha bir buraxışı da belə bitdi. Oyunlarımız hələ davam edəcək və elin qalibi adı uğrunda mübarizə aparacaq namizədləri sizə tanıdacaq. Bu qarşıdakı oyunlarda olacaq. İndi isə bugünkü gənclərimiz və sizinlə əziz tamaşaçılarımız sağollaşırıq. Gələn həftə görüşmək ümidi ilə hələlik.